Jesus. İkinci Qarabağ müharibəsi bizə bu torpaqların yetişdirdiyi minlərlə igidləri tanıtdırdı. Bu igidlərdən biri də Rufullayev əsgər İlqaroğludur. O müharibə başlayan gündən könüllü yazılaraq düşmənlə döyüşmək üçün cəbhəyə yollanır. 27 oktyabrda isə Laçın uğrunda gedən ağır döyüşlərdə yaralanır. Düşmən onu həm qolundan, həm də ayağından snayperlə vurur. Lakin o düşmən əlinə keçməmək üçün özünü qayadan aşağı atır. Xəstəxanaya yerləşdirilən əsgər əməliyyat olunur və qoluna mil taxılır. Günlərlə ac və susuz qalan əsgərə tibb işçiləri öz əlləri ilə yemək yedizdirirlər. Bəli, biz bugün bu torpaqlarda azad və rahat gəzə biliriksə, sevinərək bütöv Azərbaycan deyə biliriksə, bunu məhz sizin kimi igidlərə borcluyuq. Sizin kimi qəhrəmanlar var olduqca bu ölkənin kürəyi heç vaxt yerə dəyməz. Azərbaycan sizinlə fəxr edir.